Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ermənilərin hər cür təxribatlarına rəğmən Azərbaycan öz sərhədlərində möhkəmlənməkdə və sərhədlərini qorumaqda israrlıdır. Elə Ermənistan mediası da sərhəddən hazırladığı xəbərlərdə bunu təsdiqləyir. Ermənistan mediasının hazırladığı reportajda bildirilir ki, Çakaten kəndi Qoruzqafan yolunun üzərində yerləşir və bəlli olduğu kimi ötən ilin dekabrından etibarən həmin yolun bir hissəsi Azərbaycanın nəzarətinə keçib. Bir neçə gün əvvəl isə Azərbaycan tərəfi yolun Qubadlının Eyvazlı və Çayzəmi kəndləri arasından keçən hissəsində gömrük sərhəd nəzarəti tətbiq edib, nəticədə Ermənistan vətəndaşları artıq bu yoldan istifadə edə bilmirlər. Və Tatev kəndindən keçən alternativ hələ hazır olmayan və yağışlı qarlı havalarda keçilməz dağ yoluna istiqamətləniblər. O cümlədən Ermənistanın yük daşıyan İran tırlarının bir qismi bu yoldan istifadə edir və tez-tez qəzalar baş verir. Qoruzqafan yolu həm də qismən Zəngilan rayonu ərazisindən keçir və Çakaten kəndinin sakinləri Qafana getmək üçün bu yoldan istifadə edirlər. Kəndin administrasiyasının keçmiş rəhbəri Ara Abramyan azərbaycanlıların yolun üzərində vaqon yerləşdirdiklərini təqzib etməyib, amma deyib ki, Azərbaycan tərəfinin məhz nə quraşdırdığını bilmir. Onlar nəsə qazırlar, kran gətiriblər və hansısa işləri yerinə yetirirlər, amma bilmirəm ki, məhz nə edirlər o bildirib. Abramyan deyib ki, Azərbaycan tərəfi Çakatendən Qafana aparan yeganə yolun üstündə vaqon yerləşdiriblər və əgər onlar yolu bağlasalar, kənd blokadada qalacaq. Zəngəzurun ermənilərin indi Nerkin Hand adlandırdığı kəndinin rəhbəri Xaçatur Bağdasaryan da Azərbaycan hərbçilərinin Çakaten-Qafan yolunda olduqlarını təsdiq edib. Onun sözlərinə görə azərbaycanlılar gün ərzində kəndin 3-4 kilometrliyində intensiv iş görüblər. Bağdasaryan təxmin edir ki, bu işlər gömrük məntəqəsinin qurulması üçündür. Onlar ağacları kəsiblər, yolu təmizləyiblər. Yolda mən bir iki azərbaycanlı gördüm, amma heç kim bizi dayandırmadı, deyə o bildirib. Bağdasaryan deyib ki, əgər yol bağlansa, onun həmkəndlilərinin də vilayət boyu hərəkəti çətinləşəcək. Kənd sakinləri Mehridən keçib gedə bilərlər, amma bu yol 100 kilometr daha uzundur. Alternativ yol isə indi keçilməzdir, bu yolla ancaq ciplər gedə bilər. Çakaten kəndi Nerkin Hand kəndi ilə Qafan arasında yerləşir, hər iki kəndi Qafanla indi Azərbaycanın nəzarətində olan yol birləşdirir.